söz ola bilməz ki, Sabah üçün bir şansdır. Amma gəlin baxaq, bu şansdan kim yararlanacaq? İşarə gəldi, maç başlandı. Hər iki komandaya uğurlar Sivis Sport efirində. Misli Premier Ligasının 8-ci turun mərkəzi qarşılaşması Qarabağ Sabahı qəbul edir. Letişin ötürməsi, qapıya zərbə, təhlükəli gəldi. Sabah neysə başmağa, yaxın idi qonaqlar. Və elə ki, kifayət qədər xoş təsir bağışlayır bu komanda onun rəhbərliyi altında. Avrokuboklarda da, Konferans Ligasında Ultras Azarkeş qrupu. İşarə gəldi, cərmə zərbəsi yerinə yetirilir. Ötürmə cərmə meydançasına gəlir. Təhlükəli ola bilər, Toralın zərbəsi. Qapçı Gican Mehbalıyev topu qaytarır. Küncdən zərbə ilə meydan sahiblərinin hücumu davam edəcək. Bir daha təkrar izləyirik Letiçdən. Sıyrılaraq başı ilə qapı çərçivəsində zərbə indirdi Toral. Yankovic topun arxasında. Zərəsini sağaldı, belə tam optimal formada deyil. Onun da oyunu izləmək maraqlıdır bu mənada. Ötürmə gəlir, top hamını keçdi, amma Qarabağda qalır. Silva, Mateus Silva topla. Toral Bayramov, Toral qapıya baxır, uzaqdan qapıya zərbə. Rəizdə başlır, gol! Toral Bayramov sol ayağı ilə uzaq məsafədən o qədər də qüvvətli olmayan, amma ən əsası dəqiq olan zərbə ilə topu tora qovuşdurur. Kameraya yaxınlaşır, bəli, mən bunu bacarıram. Həmişə hər şey bu küc zərbəsindən sonra davam edən hücum. Toral alır topu, qapıya baxır sol ayağı ilə və düz Gican Mehbalıyevin qarşısında top yerə düşür. Qapçılar üçün bu əlavə çətinlik yaradır və top qapıdadır, hesab açılır. Qarabağ 1, Sabah 0. Altıncı dəqiqədə erkən qola sevinir hazırki çempion. Zərbə o qədər də qüvvətli deyildi, dəqiq idi, amma düz qarşısında top yerə deyir. Mənə gəlir ki, bu da az rol oynamadı və Qarabağ ruhlanır, hücumu davam edir və 2-0, 2-0 ardıcıl 2 qol. 7-ci dəqiqədə Nəriman Axundzadə. Gol, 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 Qarabağ 2, Sabah 0. Belə bir başlanğıcı kimsə gözləyirdi mi? Suallar olmayacaq, daha çox müdafiəçilərə suallar olmalıdır. Fikir verin burada nə baş verir. Mübarizəni uduzdu Daşdəmirov Rəhman. Nəriman Axundzadə, oyundan kənar vəziyyət yoxdur burada. Nəriman əla bir şəkildə Rəhman Daşdəmirovu qabaqlayır, cərmə meydançasına daxil olur. Və bax, belə bir zərbə ilə uzaq küncə topu göndərir. Hesabı 2-0 edir Qarabağ. 6-cı dəqiqədə Toral Bayramov, 7-ci dəqiqədə düz 1 dəqiqə sonra Nəriman Axundzadə. Bir daha izləyirik. Topu təhlükəli zonadan uzaqlaşdıra bildilər, amma meydan sahiblərinin hücumu davam edəcək. Leandro Andrade, Andrade daha bir ötürmə, qapıya zərbə və top qapıda. Və top qapıda Kevin Medina idi bu. Kevin Medina, Qarabağ 3, Sabah 0. Kimsə Sabahı bu yuxudan oyanacaqmı? Açığı belə bir start gözləmirdim. Qarabağ artıq 17-ci dəqiqədə 3 qol vurmağa nail oldu. Sanki artıq topu qaytarmışdı, amma bu kifayət etmədi. Topa toxunur və top onun başı üzərindən aşaraq qapıya daxil olur. Qarabağ qolları davam edir. 3-cü qolun müəllifini gəlir. Yeni gəl, bir gələr. 81 Kevin! Bugün kapitan kimi meydana Qarabağı çıxaran Kevin Medina fərqləndi. Camalov sinəsi ilə topu qəbul etdi, irəliyir qapıya zərbə. Top çox az fərqlə qapıdan aralı keçdi. Elvin Camalovun zərbəsi idi bu. Özlərinə inanmalıdırlar Sabah futbolçuları.
Rəhman irəliyir. Ötürməsi əla aldı. Şafranko qapıya zərbə. Bax, bu daha təhlükəli bir zərbə idi. Şafrankonun zərbəsi, fikir verək. Bəli, bəli, Buncic sonda topu qaytaran Qarabağın qapçısı idi. Ukraynaya qayıtdıqdan sonra Azərbaycana geri dönür və Qarabağı seçir. Şafranko qapıya zərbə, Buncic. 2 dəqiqə birinci hissədə əsas vaxtda artırılıb və indi bu vaxtın sonunda Sabah buraxılan qollardan birinin əvəzində çıxmağa çalışır. Qapıya zərbə, Buncic topu qaytarır. Daha bir zərbə və top qapıdadır. Top qapıdadır, gol! Gol, gol, gol! Joelens Mikkels. Joelen Mikkels fərqlənir. Sabah artır birinci hissədə 4 gol var. Bir daha izləyirik. Buncic nə etsin? Bir dəfə topu qaytardı. Letic ötürmə və bir doğulur. Joelens Mikkels bəs edir ki, top qapıdan keçsin. Letic'in ötürməsi. Qapıya zərbə olacaqmı? Təhlükəli anlar və Sekidika. Belə bir vəziyyətdə məni itəliyirdilər arxadan deyir. Sekidika özür istəyirəm. Joelens Mikkels topu qapıdan keçirməyə olduqca yaxın idi. Bir daha izləyirik. Həllirici zərbəsinə fikir verin. Və Toral Bayramov burada top onun ayağına deyiniz. Yoxsa Mikkels topu qapıdan keçirəcəkdi. Toralın ayağına deyən top. Var və beləcə sabahın hücumu davam edəcək. Çox vacib bir müdaxilə Toral Bayramovdan. Meydandan kənardadır. Azlıqda davam edir Qarabağ oyunu. Letic ötürmə, qapıya zərbə və hesab 3-2 olur. 3-2 olur. Sabah hesab arasındakı fərqi minimuma indirir. Qol müəllifi Pavel Şafranko olur. Bir daha baxırıq və yenidən məhsullar ötürmə. Boyun Letic'ə məxsusdur. Əla ötürmə, əla zərbə. Leandro Andrada'dan sıyrıldı. Və bax, belə bir qarşısı alınmaz zərbə ilə topu tora qovuşdurur Şafranko. 51-ci dəqiqə Pavel Şafranko. Qarabağ 3, Sabah 2, Sabah özünə gəlir. Sabah dirilir və Sabah elə son sözünü deməyib. Mübarizə davam edəcək. Saif. Qədər geri oynadı Aleksey İsayev. Əla Adayını gördü. Adayı qapıya zərbə. Qaydan topa kimsə çatacaq mı? Yox burada oju. Burada artıq Joelens Mikkels topda birincidir. Məhz bu cür oyunlar olsa azarkeşlər də tribunlara dolacaq. Juninho. Təhlükəli ola bilər. Leandro Andrada. Solçuna Zubir. Zubir Nogueira'ya qarşı Zubir. Zubir ötürmə Leandro Andrada'nın zərbəsi geri dəqiq. Təsir etmədi burada Zubir. Yaxşı ötürmə etdi amma Leandro Andrada. Leandro Andrada. Abbas Hüseynov hücuma dəstək verir. Leandro. Ötürmə uzaq küncə. İsayev. Zərbə vura bilərdi amma fikrindən çəkindi. Toralın uzaqdan qapıya zərbəsi. Nicat topu qaytarır. Abbas Hüseynovla Qarabağın hücumu davam edir. Andrada. Ramao. Camalov yaxşı mübarizə apardı. Ötürməsi də əladır Elvinin. Joelens Mikkels. Mikkels qapçı ilə bir-bir çıxır. Mikkels Buncic mübarizəsi. Mikkels. Mikkels. Belə bir zərbəni səndən heç kim gözləmirdi. Bir daha fikir verək. Belə bir vəziyyətdə Medina'dan necə sıyrıldı. Qapçı ilə üzdə çıxdı. Amma əlirici zərbəsi başını qaldırıb qapıya da baxırdı. Uzaq küncə topu göndərmək istərdi. Riskli hərəkətlər, topu ələ keçirdi Leandro Andrada, 6 dəqiqə əsas vaxta əlavə olunur, Andrada qarşını kəsdilər, Razabal özü səhvini düzəltdi, Namiq Ələskərov, son 6 dəqiqə Qarabağ sabah oyununda. Kevin Paris, ötürmə, Mikkels, bu dəfə necə alınacaq, Mikkels, bu dəfə də sağa-sola xərcləyir belə bir gözəl imkanları, Joelens Mikkels.
Toral Bayramov'un zərbəsini izləyir. Nical Mehbalıyevin qutarışı. Ötürmə Zubirə. Zubir. Zubir qapıya zərbə, geri qayıtdı top. İsayev uzaqdan qapıya zərbə, qeyri dəqiq. Və bu da son. İnqilab Məmmədov maçı başa vurur. Qarabağ 3-2 hesablı qələbəyə sevinir. Sabah iradəsini göstərdi, amma sözsüz ki, buraxılan erkən 3 gol artıq böyük ölçüdə onların işini çox çətinə salmışdı. Buna baxmayaraq Sabah güc tapıb bu buraxılan 3 topdan ikisini əvəzə çıxdı və kim bilir, Jolen Smikers 2-ci hissənin sonlarına yaxın ələ düşən həmin o gözəl imkanları boşa verməsəydi, oyun necə nəticələnəcəkdi.